my youngest, some savages running your trap at you up with them packages. Rob you for bricks, finesse you for pounds. Fuck all that talking, they laying you down. Salam dostlar, mən Rəsul Qasımov. Bugün gördüyünüz kimi Happy Gals oynayırıq. Çox gözəl bir oyundu. Gəlin indi oyunumuza başlayaq. Mən 67 levelim dostlar. Yəni gördüyünüz kimi çox gözəl oyundu. Yəni 67 levelim. Çox gözəl bir oyunu yükləməyinizi tövsiyə edərəm. İndi isə gəlin baxaq. Necə eləyə bilirik bunu? Belə bir şey. Mexanizm. Tezdən doldur. Bax, belə bir şey eləsək. Ondan sonra biraz belə qaldırıb düppən düz çəksək. Bu da belə. Dolar. Dolsun da nə olar? Doldu. Çox əla dostlar. Nəysə. Tezdən başla, başqasına oyna deyək. Bəli dostlar, reklam gəldi ona görə. Şeylə, oyunu bağladım. İnterneti bağlayaq biz ən yaxşısı. İndi isə gəlin baxaq. Necə edək? Bu çox çətin bir leveldir. Bura su tökülməlidir. Birinci. Bunu belə bir dairəyə alsaq. Necə olar? Heç nə. Baxın, burdan belə bir şey çəksək, bəs nə olar? Hamısı boşa gedər. Bəs belə bir şey eləsək, sonra da belə bir şey axır. Olmaz dostlar. Baxa görüm. Bura belə şeylər çəksək. Heç olmaz. Bəs bura çəksək bunu. Peki damcı tökülürdü. Bir iki damcı doldu axır. Tezdən. Bir fikir var əslində ağlımda. Bunu belə eləsək. Gedmədi, bu əslində gedməliydin. Necə edək? Buradan. Baxın, belə eləsək. Baxın, buradan da belə. Getdi. Çox çətindir. Bu nədir? Bu nədir? Reklamdır yenə. Bəli dostlar. Bunu necə edək? Necə? Olmadı. Gəlin biz challenge-lər eləyək. Ən yaxşısı o deyə, yəni başqa cür olmur. Gəlin bunu eləyək. Bunları məncə bu çətin, o qədər də çətin olmaz. Su töküldü yerə. Töküldü yerə. Belə. Bir damcı. Dağıldı. Töküldü bir damcı. Belə. Tökülmü. Belə. Əla. Qazandıq dostlar. Level atla. O, birinci topu yox eləyək. Bundan sonra bunu. Sonra. Bunu yox eləyək. Bunu yoxalayək. Bunu. Belə dağılma. Belə əla. Çox əla bir oyun oldu məncə. Qaldığımız yerdən davam edirik. Bunu bu cür eləsək. Bunları bu cür. Bunları belə. Bunları da pamsın. Olmadı. Belə. Ondan sonra olmadı. Belə. Çox belə. Necə deyim? Ay, yerə töküldü hamısı.
Çox gözəl oynadım. Şpagatda qalır oyun. Bunu bu cür eləsək. Aa, düşürdüm dostlar. Qazandıq. Atlan, səviyyə atlan. Bu biraz çətin olma ihtimalı var. Bunları aradan götürsək. Bu cür eləsək. Ay, dağıldı. Yenə dağıldı. Yenə dağıldı. Yenə. Bunu götür. Çaşdım. Dayağı yıxdım çaşıb. Ay, dedi vaxtında götürüldü. Ay, yaxşı da olmadı. Bax bunu. Ondan sonra bu ikisin. Bu dağılma da. Bax. Dağılma. Bax bunu belə. Ay, dağılma. Bax, bax. Mütləq 2 damcı düşür yerə. Baxın, bax. Tam 2 damcı. Düşmə. Bir damcı düşdü. Çətin oyundu. Həqiqətən. 3 damcı. Baxın, bunları birinci bunu qaldırsaq. Sonra bunu, bunları ikisini. Baxın, belə eləmək lazımdır, bildiyim. Belə. Ondan sonra bunları ikisini. Bunları qaldırsam, bunu qaldırsam. Heç nə olmaz məncə. Həla. Töküldü bəyən. Töküldü bəyən. Ay. Siz gedin. Siz artıq lazım deyilsiniz. İndi nə? Bunu göt. Ha, bunları ikisini götürək. Təkrar. Bunları ikisini. Ay. Bunları ikisini. Bunları. Baxa, ondan sonra bunu belə eləsək, ondan sonra, baxın, bunu belə eləsək, məncə, utduq, utduq, kameradan kənar yerdə utduq, oyunun bağını tapdıq dostlar, oyunun bağını tapdıq, oyunun bağını tapdıq, buradan happy qalsın. Eləyənlərinə səslənirəm. Oyunumuzun bağını tapmışıq. Baxın, bu cür. Bu cür. Fisio. Beləliyinə. Əmin idim orada düşəcək olmağına. Oo, bu çətin idi. Çətin imiş. Oo, bürdürə hamısı. Bunu götürsək. Çox gözəl bir kubiki götürdüm və hamısı dağıldı. Çox incə bir hərəkətlə oldum, qalib oldum. Deyəcəydim ki, deməyə qoymadılar. Buradan bu şəkildə, buradan da bu cür. Əla. Adresi təslim. Level. Baxaq. Belə. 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 Əla. 8. 10-undan 8-ini eləmişik artıq. Level.
Oh. Dağıldı. Zərər yoxdur. Buna baxın dostlar. Ay, qaldı. Əla, baxın dostlar, burada qalan çox əla. Necə deyim, çox super bir şəkildə qaldı. O. Çox pis. Buradan bu cür eləsək, bu da dağıldı mı ya? Dağıldı. Əla. Super. Super 10'da 10 elədi dostlar. Level. Super. Gəlin buna baxaq. İndi nədir bu? Cəm bu bilmədim nədirsə dostlar. Bunu nədirsə başa düşmədim. Challenge. Baxaq. Bu nədir? Baxaq. Oh. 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 Bu nədir? Yenidən. Yenidən başla. Pulumuzu verdi. Bütün pulumuzu verdi. Dostlar çaşıb zərə yoxdur. Bu nədir? Bildim, başa düşdüm. Başa düşdüm. Başa düşdüm. Başa düşdüm. Nə oldu oyuna? Bəli. Bu qədər məncə 5 olar. Ay, bir damcı. Pul vermirəm. Bu qədər məncə bəs olar. Baxın. Bir damcı yenə. O doldu. Uzun diye biraz çox su elədim. Ay, bir damcı qırağa töküldü. Çox pis. Bu qədər məncə yaxşı olar. Bax saysın. Say. Mən Allah çox super. Bunu doldurmaq üçün məncə bu qədər bəs olar. Oldu da. Tam 5 puan. Baxaq, nə gəldi, nə gəldi. Nə gəlir? Videonu dondururum mən. Bəli dostlar, açılmadı oyunumuz. Baxaq, görüm. Biz yenə bunu keçməyə çalışaq. Baxaq. Buradan belə bir şey çəkdim. Buradan bu cür dolduracaq. Biraz gülməli olsun deyə dolduracaq dedim dostlar. Təkrar başlattım taşı. Səhv oldu deyəsən. Yoxsa bəli. Bu şəkildə. Yenə də olmadı. Bayaqlar əlimdə idi. Bu cür eləsək bəlkə olar. Oldu mənim fikrimcə.
Oldu. Ama bir level aldık. Zarar yok. İki level. Bir. Geçer. Bu ne diye? Bu ne diye? Ha. Buradan bir tane bela. Bela. Böyle bir gül denemeliydi diye sen. Sarf etmem sen. Dostlar 168 abone olmuşuz. Bunun devamını da ettirey. 200 aboneye çattırak dostlar birbirimizi. Ben ne dedim? Sizin danışa danışa ne söyledim mi? Bakın bu cür. Şimdi biz ne eləməliyik burada? Bakın. Oldu mu? Bunun yanlarından bura gəlməlidir. Bu cür bir taktik. Dol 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 dol. Dol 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 dol. Olmadı. Bakın. Yox. Yanlış. Yine yanlış. Bakın dostlar. Tam bunun kırağıyla çekmek lazımdı. Bela. Bela. Bence indi olar. Artık bence olar. Oldu. Oldu. Alan. Ha, başa düştüm artık anladım. Burası dökülmemeldi. Ha, bildim. Bela. Bildim. Anladım. 72 level 3 yıldız aldık. Text level. O. Anladım. Fontan oldu dostlar bu. Hiçbiri de olmadı. Ben bu cür buranın bu cür bir şey. Dolar bence yok. Dolmadı. Nasıl eləyək ki dolsun. Bakın bu cür bir xətt çəksək. Bunun dayaqlarını buraya belə belə qoysaq. Bu cür belə belə. Necə olar? Ha, bir ulduz alacaq da dolsa da. Biri doldu. Diğeri dolmadı. Qəşəng fikirdi. Mən bunu daha sadəsini elədim indi. İndi de çox elədim. Çox elədim. Çox elədim. Burasını biraz çaşdım. Bakın. Buradan bu şekilde bakın bu cür eləmək lazımdır. Yine de uzun oldu. Bakın bu şekilde eləsək. Olar. Bəli olur. Doldu bence ikisi de. Doldu ikisi de. Allah. Ama bir level olar bence. Hem. Böyle değmesin de. Böyle. Dairenin etrafını səbət taktiki.
Bu cür eləsək. Heç cür. Belə bir şey. Bəli, belə bir şey. Məncə dolar. Əla. 3 level. 3 ulduz. Belə eləsək. Dolar məncə. Əla. 1 ulduz. Nəysə. Ha, 6 boş idi bu. Baxın, belə bir şey eləsək. Dolar mı? Dolmaz. Oynasa oldu. Bəli dostlar. Baxın, bu səs. Baxın, bu cür bir düz xət çəksək. Buradan da belə bir şey. Buradan da belə eləsək. Dolar. Yox. Yox. Bunu bu cür eləsək. Sonra əlimizi bıraxıb yox, elə bu cür eləsək. Olur. Bəli. Elə bu cür. Əla. 2 ulduz. Pis deyil. İndi bu biraz problemdir. Çünki buradan belə gəlsə, belə, buradan da belə. Bu. Bunu tapmaq. Baxın, bu biraz daha belə eləsək. Bunu da biraz belə eləsək. İndi keçmədi. Olmadı. Baxın, bu cür bir şey eləsək. Dol, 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 dol. Biraz da alçaq eləmək lazımdır. Bu qədər. Baxın, belə. Bəli. Əla, 2 level. 2 level. Məncə bu videonu burada sonlandırsaq yaxşı olar. Bunu da keçim. Biri doldu, yox. Bunun belə bir şey eləyir. Yox, yox. Baxın. Buradan belə yaxın qaldırıb, belə düz bir xət parçası eləsək. Dolar məncə. Biri doldu, ikincisi də doldu dostlar. Əla. Hani 2 level oldu, zərər yoxdur. Dostlar, bu videoluq da bu qədər olsun. Məncə çox əla bir oyundur. Happy Girls-dır, səhv etmirəmsə oyunun adı, baxaq. Happy Girls. Çox gözəl bir oyundur. Yükləyib oynamağınızı tövsiyə edirəm. Sağ olun, salamat qalın. Aşağıdan abunə olub, like atmağı unutmayın.